Please. Tamam tamam. İndi mən bura yazıram. Tiamat, deməli, mən bir neçə dənə story çəkmişdim bu haqda. Əslində danışmışdıq uşaqları tərifləmək haqqında. Bu çox təsadüfi bir mövzu idi. Çünki bir dəfə mən, bilmək baxmasın, səhər pozitivi adlandırdığımız videolardan biri idi. Tori gül çiçəkli ağacların aşağısında canım sizə desin, walker ilə gəzirdi. Bilirsiniz ki, Tori 16 aylıqdır, hələ tam sərbəst gəzə bilmir və mən onu çox tərif edirdim. Sən sənə nə gözəl, nə gözəl gəzirsən, nə gözəl gəzirsən. Tərpənə bilmirsən, gəl görüm. İndi gəb 8 deyəcəm, kəlləm ayaqlaq olacaqsan. Heç nə olmadı ki, gördün? İndi bunu fırladaq, belə. Bunu fırladaq. Ay, çempiyon! Balaca çempiyondu, mənim balaca. Çempiyonumdu bu. Gəl. Bir də kalaskamızı götürək, qalıb orada yol matasında. Oğuramlar, oğulamlar, bu səhət gücük yox kalaska. İçərsinizdə də bahalı şeylərimiz. Gəl! Gördün? Kalaskanı daha önce görmüştüm, şimdi gelmişim. Heh, gez de. Çok iş görmüşsün bayağıdan. Gezip kıyılı, vaaa. Niye kalaska da burada? Gel, ben seni gözleyirim, görürsün. Hemşe, ekser videoları evdekilere gönderende, mesela atam falan hemşe deyir ki, tabii ki... Öyle bil ki, büyük arının səsi gəldi. Əgər arı gəlsə, mən qaçacam evə biləsiniz. Çünki keçən dəfə oturub burada söhbət eləyəndə böyük bir dənə şmel arısı gəldi, mən qaçdım getdim və sizə dedim ki, mənə heç vaxt arı dişləmir və mən aradan qorxuram. Başqa heç nədən qorxuram. Heç bir heyvandan, cücülərdən bir dənə, heç bir heyvandan, krisadan, mırisadan. Sonra nə dedilər onlara? Xaməyək. Hamısı mənim dostumdur. Bir dənə arılar, cücülər. Mövzudan uzaqlaşmayaq. Deməli, evdəkilərə göndərəndə videolarımızı əksər halarda deyirlər ki, yaxşı-yaxşı, az tərifli uşağı. Biz heç vaxt tərifləmir bəraq özləri, ona görə. Az tərifli uşağı, bəsdir. Adamı başqası tərifləyər. Mən çox qısa bir fikir yazmışdım həmin o videonun altına ki, biz niyə görə gözləməliyik ki, həmişə başqası tərifləsin bizim uşağımızı, niyə özümüz tərifləmirik ki? Və ondan sonra çox qısaya, yəni ki, post kimi yazmamışdım. Həqiqətən də çox direktdə həmin postun altına çox fikirlər gəldi müxtəlif ki, heç özünüz də hissələmədən necə belə çox maraqlı bir mesaj vermişsiniz, mən bunun üzərində fikirləşmişəm. Məsələn, mən həmişə öz övladıma tənqidə yanaşırdım, mən də belə fikirləşirdim ki, niyə görə biz tərifləməliyik öz uşağımızı, uşaq belə deyək də, çox ki, bu təsəvvüfdə qudrar, ağ eləyər. Bunu çox norma bilər, xeyir ola, qoy daim bir növ yüksəklərə can atsın, təriflə layiq olmağa çalışsın falan kimi. Amma belə şeylər dediniz, hətta məsələn bir növ yazmışdı ki, sözləriniz mənə şillə kimi deydi, halbuki heç mən şillə adamaq fikrində dördüm. Bu haqda çox qısa yazdım. Dünənləri bu haqda yaxşı belə böyük yazdım, çox gözəl kommentlər gəldi, sizinkilərinizi də oxudum, çox maraqlı oldu və bugün mən səhər nəhayət vaxt tapdım kitabımı oxumağa. Deməli, bilənlər bilirlər ki, mən neçə aydır bir dənə kitabı oxutura bilməmişəm, amma çox maraqlı kitabdır. Mən onu hissə-hissə oxuyuram, həm də sizinlə bölüşürəm, həm post olaraq yazıram, həm canlılarda danışıram deyənlər, biraz uzun çəkir. Və hər gündə kitab oxumaq alınmır, təsvir olsun. Bu kitab, yəni soracaq, siz nə kitabdır? Tbilisiyə salamlar. Bizim International Insta Family-miz. Kukla Tori yatıb. Saat 8-9 işləyib. Bu vaxt uşaq qalar, balam. Deməli, mən bu kitabı təsadüfən, demirəm, inanılmazdır. Amma bugün məhz o hissəsini oxudum ki, haradakı yazılıb ki, fransızlar elə də böyük məmnuniyyətdən uşaq tərifləməzdilər. Yəni, yeri gəldi, gəlmədi, uşaq tərifləməzdilər. Sözün düzü mən bu haqda, görürsünüz, düzündə gözəlsiniz, heç kim mənə demir ki, gözünüzün qarası çıxıb. Amma, nə yazmışsınız, nə yazmışsınız? Axşamız xeyir, mənim qızım 7 aylıqdır. Gündüz və gecələr yatanda başı hədsiz tərləyir, bədəni quru olur, amma başına sanki su dökülür. Bax, mən mövzunu bura yazmayınca, hamı öz dərdini yazacaq. Yaza bilərsiniz dərdinizi, hamı öz sualını yazsın.
kimi məsləhəti var verə bilər? Mən axırda vaxt qalanda mövzudan kənar suallara qayıdacağam. Okay? Amma bacımla məni də həmişə valideynlərim tərifləyib. Məncə heç də özündən razılıq yaratmır. Aha, görürsünüz, bax, dozasında. 8-də səhər əcə durur. Axşam 8-də yatmır, 7-də yatır. Səhər 7-də durur. 7-in yarısı, 7-də işləmiş belə. Bəxtimizi gətəndə 7-də durur, bədən tez durur. Əgər icazəniz olarsa... Aa, çox güzəl olar. Bizi tag eləyin. Soda screen eləyin, göndərin. Mən yığıram onları. Sonra adaxlım gəlir, mən onu göstərirəm. Gözünüzün qarası ağır. Ay, sağ olun. Aa, çoxdan yazmışsınız, bunu mən də gördüm. Vitamin D verməlisiniz. Tak, mən bura yazım. Məlim mövzumuz nədir? Hə, mən oxudum ki, məlimə bura yazaq. Fransızların tərifə münasibəti. Düzdür mü? Fransızların tərifə münasibəti. Nə deyəcəksiniz ki, çox mənə lazımdır. Amma həqiqətində çox maraqlıdır. Münasibəti. Hə, yeni izləyicilər üçün onu deyim ki, mən bunu post etdim. Gördüyünüz kimi. Hoppa, bunun üzərinə basıb saxladım və bunu pin elədim. Yeni izləyicilər üçün deyim, biz Frankfurtda yaşayırıq. 7 ildə Almanya'da yaşayırıq, Frankfurtda il yarımda yaşayırıq. Və mən analıq mezuniyyətindəyim. Əslində, səhifəni Tori üçün açmışdım. Yazmaq fikrim yox idi. Sürə oldu ki, onu böyüdərkən öyrəndilərini paylaşmaq istədim. Ona görə də indi səhifənin şərikini işlədirik. Hərdən birdən bizim ikisimizin yedi şəkillərini tapa bilərsiniz. Bayramlarda ailəvi şəkillər tapa bilərsiniz. Amma belə normalda Tori şəkillər və videoları olur. Və canlıları belə də analıq yolunda analığa səyahət, valideynliyə səyahət tipli mövzular olur və onlar sizinlə bölüşürəm. Deməli, mənə çox maraqlı gəldi, çünki çox təsadüf oldu əslində, dediyim kimi, inanılmaz olsa da. Əslində, mən istəyərdim ki, mən əslində necə edirəm həmişə, əvvəlcə oxuyuram hansı mövzunu, maraqlı gəlirsə mənə, əvvəlcə canlı eləyirik, danışırıq baxda, ondan sonra təbaxsı gün, məsələn, post şəklində paylaşıram. İndi belə oldu ki, biz əslində birinci paylaşdıq, cəmatdan əməli baş danışdıq. Xoş gördük, xoş gördük. Sizi danışdıq elədi, söhbətləşdi və indi mən əslində oxumuşam, əslindən bölüşürəm. Deməli, əslində indi deyəcəyimin dünənki mövzu adiyyəti yoxdur. Çünki mənə elə gəlir, heç təcrübələnməzsiniz ki, əgər mən səhətsəm ki, təbii ki, ancaq Almanya yaşamışam və biraz da Amerikada dünyanın bütün ölkələrində necədir, onu deyə bilmərəm. Amma, nəsə, çox şübhələnirəm ki, bu ancaq bizdə var, uşaq tərifləmə, qoy başqası tərifləsin. Təbii ki, yəni, burada Fransızların kitabı deyil, yazıcı Amerikalı qadındır, jurnalist, hansı ki əri, yoldaşı, ingilisdir və onlar öz qızlarını və sonra əkiz övladla oğlanlarını Fransada, Parijdə böyüdülər və o kitab yazıb Fransızların uşaqları böyüdməyə bağlı. Mənə çox maraqlı gəldi. Ona görə sizinlə bölüşürəm və bir çox mövzuları bölüşmüşəm. İndi növbə gəlb çatıb. Fransızların uşaqları tərifləmə ilə bağlı münasibətinə. Təbii ki, fransızlarda heç bir millətdə, gəlin, daha belə deyək, heç kimin ağlına gəlməz ki, uşağı məhz ona görə tərifləməsin ki, onu qoy başqası tərifləsin. Mən ümumiyyətlə fikir vermişəm ki, xaricilər deyək, bizə görə bütün başqa millətlər xaricidir. Belə mənəvi məsələlərə, yoxsa belə bu cür maraqlı mental dəyərlərə heç toxunmurlar. Çünki heç ehtiyac bilmirlər. Çünki o qədər məncə dərin məsələlər var ki, özüm tərifləməyim, başqası tərifləsin. Ümumiyyətlə bunlar fikirləşirlər. Ümumiyyətlə tərif nə qədər lazımdır. Çox gözəl görür. Bundan sonra mən hər gün kimin çıxım da canlıyam. Qaçmağa gedmişdim, daha doğrusu sürətlə gəzməyə və gözəl-gözəl çimdim ondan sonra. Bütün analara lazım. Kəsəndə vaxtımızdan kəsməyik. Özümüzdə. Ağlımı qarışdırmayın, mövzu danışırım. Ona görə də mən də onun tərəfdarıydım əslində, indi tərəfdarıyam. Sizə də öyle yazmışdım ki, elə qoy tərifi məndən eşitsin də.
Qoy bir növ evdə görsünlər ki, nəyi səhv edirəm, nəyi düzəyirəm. Niyə görə məhz tənqidi də onu başqası tənqid eləməlidir? Niyə görə başqası tərif eləməlidir? Təsəvvür edin, evdə heç vaxt tərif eşitməyən uşaq çıxır bayırda, o onu tərif edirlər. Bu bizim qonşularımızdır. Almaniyada saat 10-a qədər hay-huy səsliyi olar. Paltar yuyan, qabı yuyan, hər şey istifadə eləmək olar. Ondan sonra tihi kəs. Ona qədər bunlar 10-a qədər ağ eləyə bilərlər. Halbuki çox deyil səs, amma ola bilər ki, mən səsimi batırsın. Onda mənə xəbər verin. Salam, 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 salam. Necə sənin nigər deyicin? Yaponiya salamlar. Sən hər dəfə görəndə Yaponiya salam vermək istəyirəm. Hə. Deməli, onlar belə şeylərə fikir vermirlər də, yəni ümumiyyətlə inanma bizdən başqa kimsə fikir versin, biraz həya abır, yaxşıdır, cəmaat nə fikirləşir bu kimi şeylər. Buralarda, Almaniyada və ümumiyyətlə mənə gəlir bütün sivil ölkələrdə belə bir şey var ki, nə qayda qanuna uyğundur, nə bu mədəni hərəkətdirmi. Yəni, ayı budur, cəmaat nə deyəri, onlar bu cür şeylər. Bu mədənidirmi, o baxımdan cəmaat nə deyər yəni. Bizdə məsələn mədəniyyət başqa bir anlayışdır, qayda qanun başqa bir anlayışdır. Bir də yazılmamış qayda qanunlar var ki, ayı budur, qonşu Məsmə xanım nə deyər. Keçin də Məsmə xanım orada yazmışam. Bir nəfər gördüm mənə yazdı ki, nənəmə çox sataşır sizi. Mən də nə bilim nə deyir. Nənəmin adı Məsmə xanımdır. Bundan sonra başlayacağam tikəzban deməyə. Kimsə də deyəcək ki, nənəmin adı tikəzbandır, nənəmə sataşmayın. Amma zarafatça demiş təbii ki. Mən də zaten zarafatça deyirəm öncə. Mənim özümün nənəmin adı Sərfinazdır. Anam onun adını açıqlayıb, sərv boylu Nazlı xanım, Sərvinaz. Hə, Sərvinaz deməli, çünki tükəzmanla Məsmə xanım ləzzət edir. Yenə mövzudan kənarlaşırıq. Deməli, sözümün canı, mən bu kitabı oxudum, daha doğrusu bir səsini oxudum və mənim ağlıma gəldi ki, okey, mən tərəfdarıyam uşağı, ana özü tərif, valideyn özü tərifləsin. Falan hərəkət edib, məsələn, yeridi, nə gözəl yeridi, nə gözəl addım attı, nə yaxşı elədi. Bir növ ona stimul vermək, ona bir növ, necə deyim, həvəs yaratmaq ki, həvəsi olsun yerimək, qoy gəssin, məsələn, 16 aylıqdır da. Amma bəlkə mən gözləsəm, ki, nə vaxtsa qoy qonşu, burada zibirxana var, ona görə onun qapısı açılır, bağlanır, üzr istəyirəm. Hə, mən gözləsəm ki, qonşu, o, bu, qonaq, qoxu məğribə, nə vaxt tərif deyəcək. Birinci burada qohum əqrəbəmiz yoxdur. O yəni ki, biz çox bəkləriyiz. Ya da ki, ildə bir dəfə kitabə gəlir uşağıma tərif eləsinlər. Ağca gəl, içəri girmə. Qapımı açıqlamışam. Bir dən Tori ağlayar eləyəm. Burada da çox nadir hallarda, amma belə-belə ağca qanatlar olur. Soğurub-soğurub qanı doymayanlardan. Hə. Deməli, yəni ağlımda bu varkən ki, qoy mən özüm tərifləyim, əməl çox tərif, çox yəni, mən düzüm düzə ağlımda fikirləşməmişdim ki, nə qədər. Amma oxudum və bir anlıq məni düşünməyə vadir elədi. Ona görə mənə ləqə ki, bu günlük bir düşünmək üçün materialdır, yaxşı olardı vaxta danışdım. Deməli deyir ki, bu qızı bağçaya gedir, məktəbin ilk, məncə bağçaya gedir yazanın, yazıçının. Deyir, bəs bağçaya gedir, orada müəllimə bir uşağa, nə bilim, karandaş mı nə mənsə verir və soruşur ki, bunun rəngi nədir? Hansı rəngdədir bu? Və uşaq öz ayaq da bir söz deyir. Məsələn, ancaq ayaq, çox təxlisi bir mövzuda. Müəllimə nə qayıtsa yaxşıdır? Bunun mən verdiyim sualda heç bir aidiyyəti yoxdur. Deyir, bir Amerikalı olaraq mən çox təəccübləndim ki, nosun sənin verdiyin sualın, yəni ki, qələm hansı rəqdədirin, uşağın ayağına heç bir adiyyəti yoxdur. Amma deyir, biz bir Amerikalı olaraq biz əvvəldən öyrədilmişik ki, uşağın verdiyi istənilən cavab onun daxili dünyasından xəbər verir və mütləq həmin cavabda bir düzgünü tapmaq lazımdır. Necəsə əlaqələndirmək lazımdır onun sualı və demək lazımdır ki, məsələn, tərifləmək lazımdır. Birdən, yəni ki, qoy danışmağı yadırğamasın, danışmağa daim həvəsi olsun, qoy, yəni bir növ danışsın da, təki danışsın. Hə, deyir, amma məsələn, Almanya deyəcədim, amma məsələn, Fransada, fransızlar məsələn, belə yanaşmırlar hər şeyə. Onlar uşağı heç də, yəni ki, həddən artıq çox tərifin, təbii ki, mən deməmişdim həddən artıq çox tərifin, deyil, ümumiyyətlə tərifin uşağı heç də həmişə pozitiv təsir edəcəyinə inanmırlar. Onlara elə gəlir ki, onun da bir mənası olmalıdır. Yəni, sən, məsələn, tutalım ki, danışırsan deyənə, suala cavab verirsən deyənə tərif almamalısan. Sən maraqlı danışırsan deyənə tərif almalısan. Məsələn, deyir ki, onlar uşağa sadəcə danışdığına görə tərif eləmirlər. Onlar çalışırlar ki, onların övladı, məsələn, o nə ilə fərq eləyir bir valideyn və nəyi tərifləyir? Əgər onun övladı özünü verbal olaraq müdafiə edə bilirsə.
Bunu deyəndə mən dərhal ağlıma gəldi ki, mən də çox fikir verirəm. Oyun meydançalarında, mağazada, hər yerdə Alman uşaqlar o cür sözlərdən istifadə edirlər ki, həqiqətən də böyük insan kimi öz fikrini müdafiə edir. Yəni bizdə Azərbaycanda özü bir çox uşaqların məsələləri böyük-böyük danışma. Uşaqsan otur uşaq yerində. Uşaqların həqiqətən çox dar bir leksikonu var və mütləq o sözlərdən istifadə edir. Yəni öz bünün balaca ağıllarına uyğun, balaca dünyalarına uyğun. Ona görə mən həmişə yoldaşımla da qulaq asanda Bizim ştarş, bizim fikirləşirik ki, Azərbaycanda olsa deyərlər, falan kəs arvad-arvad danışır, buna baxır, nə bilmi, necə böyük-böyük danışır, başından böyük danışır, nə qələt eləyib, bu cür yanaşardıq. Heç kim deməzdi ki, necə gözəl, bu uşağın necə gözəl nitqi var, nə gözəl özünü müdafiə eləmə xüsusiyyətinə, qabiliyyətinə malikdir. Yəni, bunu sözünü bölmək istəmirəm, vaxtınız olsa oxuyarsınız, mentalitet var axı. Yazın, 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 oxuyacağım. Tablayacağım sonra. Ona görə də məsələ məndə çox maraqlı gəldi ki, bundan əvvəlki bir sıra mövzularda demək istəmirəm, fransızları oxuyub, valeh olmuşam, wow eləmişəm. Yox, amma düşünməyə çox gözəl materialdır. Məsələn, baxmaq ki, başqa millətlər. Burada Şəfəq yahudlar haqqında, yahudların uşağı böyütməyi haqqında bir daha xatladım ki, yahudi din olaraq, yahudilər, müsəlmanlar yox, yahudi millət haqqında deyirəm. Onların uşağı böyütməyində pozitiv. Və pozitivləri həmişə götürmək lazımdır, hamıdan qədər çıxatmayaq. Pozitivləri haqqda yazmışdı. Sonra Yapon tərbiyəsi çox məşhurdur. Mən Fransız tərbiyəsi haqqda eşitməmişdim bu vaxta qədər. Bugün yahudilərlə Yaponları bilirdim. Və burada bir dənə izləyicimiz var, çox deyir ki, Tori mənim insta babyimdir, o Yaponiyada yaşayıb, həmçə tez-tez məsələn paralel aparır, mən fransızlar haqqda yazıqlarımı Yaponlarla əlaqələndirir, çox maraqlı gəldi mənə həmişə. Amma fransızlar haqqında elə məlumatım yox idi, oxuduqca görürəm ki, düşünmək üçün çox gözəl bir materialdır. Həqiqətən də uşağı nə vaxt tərifləmək? O, məsələn, keçən mövzuda çox yazdılar ki, mən gedək ağ köynə giymimi, çünki ağ giymişəm. Və orada da yazılar ağ rəngdə də baxın, görürsünüz, belə üçün oxunur, amma başqa cür oxunmur. Gerək mən necəsə eləyim, belə eləyim, oxuyum. Ay, sağ ol, acı türk uşaqlar fikir vermişəm, cisəliz geniş, hə. Mən də çox fikir vermişəm, çünki valideyn birinci uşağın, çünki bəlkə sonuna qədər qulaq asırlar. Məsələn, burada deyir ki, fransızlar öz uşaqlarını çox onlara böyük zaman vermirlər. Hamının vaxtı var da, uşağın vaxtı var fikrini sonacan bildirməyə. Uşaq çox tez cavab verməlidir, düzgün cavab verməlidir və maraqlı olmalıdır. Əgər o yubanırsa, o deyə, isə valideyn onu tamamlayır. Mən ona görə fikir, mən işləyəndə kollegalarım üçün deyirdim ki, əgər mənim yetkimdə bir səhv tutsaz, mütləq mənim səhvimi düzəldin, amma onlar heç vaxt səhv düzəltmirlər. İndi mən başa düşürəm, yəni illər keçdikcə və təbii ki, onlardan soruşurdum, niyə? Onlar ləqib mədəniyyətsizdir, səhv düz, biz zaten səni başa düşürük, bir artikl. Alman dilə artiklar var, der, die, das. Başqa dillərdə, çox, ispanlarda da var deyəsən. Bizdə, məsələn, bizdə, ruslarda, türklərdə, ruslarda, məsələn, yoxdur da, elə bir şey, ruslarda düzdür, var, on, ana, ano, amma onun daxilisi yoxdur da, məsələn, bir çox şey, daxilisi var ruslarda. Ümumiyyətlə, rus dili çox yaxındır Alman dilinə. Mövzudan kənar, elə belə, hə. Yəni, məsələn, mən kollegalarımdan onu soruşanda, onlar mənə heç də hər şey demək də çox yenə də mədəniyyətdən uzaq olmasın deyən səhvləmə heç vaxt heç kim düzəltmirdi. İndi başa düşürəm ki, çünki səhvin düzəldilər uşağın, böyüyün yox. İndi hər şeyin vaxtı var da və onun cümləsini tamamlayırlar. Belə çıxır ki, indi mən fransızdan anladım, almanlar qonşu ölkələrdir, nə qədər birbirindən çox fərqli olsalar da, yəqin ki, nəsə bir oşarlıqları var. Deməli, deyir ki, uşağın çox qısa bir vaxtı var. Cümlənin sonuna qədər çox maraqlı şəkildə, hər hansı hər nə haqqda danışırsa, çox maraqlı şəkildə tamamlamalıdır valideyn üçün. Yoxsa valideyn onun sözünü kəsib üzünü çevirmir, yəni ki, sən vaxtın qutardı, sən 5 saniyə valideyn daha mən sənə qulaq asmıram. Təbii ki, elə yox. Amma, yəni, məsələn, deyir ki, bugün bağçada biz rəngli karandaşlarla valideyn, məsələn, deyir ki, şəkil çəkdik, nə bilim, figur düzəltdik. Özləri bilirlər də neçə saniyədən sonra da. Yəni, daim ona ideya verirlər. Necə tamamlasın cümləsini? Gözəl cümlə qurmaq üçün bir ideyadır və yalnız onda tərifləyirlər. Sadəcə olaraq, sən nə gözəl danışdı. Yəni ki, məsələn, Amerikalılar, mən həmçə deyirəm də onu, Amerikana gedib görünən sonra lap deyirəm ki, bizim Amerikalılar
Hayda, ürəyim gedir də, sən də mənim kimi Mustafanı prizdava sələ. Mus-mus, Mustafa heç var gəlib çıxmır. Yaşasın Mus-mus. Salam, salam, yeni qoşulanlara hamıya salam. Növzumuz aşağıda yazmışam, fransızların tərifə münasibəti oxunur yəqin ki, bana belə oxunmaq olur. Çox maraqlı münasibətləri var. Tərifə münasibətləri əladır. Amma bir, всегда есть одно но. Bu fransızlar müsibətdir, hə? Deyir ki, qədərindədən də əlavə, ümumiyyətlə deyir ki, uşaq tərifə layiq olmalıdır. Məsələn, nə dedim? Hə, başqa nələr yazıblar? Gəlin, sizə deyim. Hə, deyir ki, deyir, Amerikalılarla biz mənələ gəlir çox oxşar millətləri. Onlar kimi, məsələn, bizdə istiqanlı, deyən, gülən, hay-huylu, temperamentli. Məsələn, mən Şimali Amerikadan danışıram da. USA. Hə, o qədər millətin qarışımı. Millət olmayan bir millət. Hə, və biz onlarla çox oxşarıq. Çünki bu Amerikalı yazar özünü apardığı kimi, ayda mən necə axı giymişim, əsəbləşirəm, heç nə oxunmur. Bəlkə gen köynəyimi dəyişim, necə bilirsiniz? Uzu fikirləşirəm ki, paltararım tondi yatan otaqda da durar ya sonra. Mən sizə necə eləyəm, oxuyayım, minə bir şey yazınız, gələ belə eləyim. Dərdimi tədəliyirsiniz, mən gələk qaçım, gedim Azərbaycanda. O nə başa düşür? Mən sənə demişəm, izləyicilər buradadır, kim ya, nə vaxt ki, mən demişdim uşağa qanmazdan bağlı. Bir neçə vərəz vərəmişdi. Nə qədər çox uşağa qanmaz deyərsən, uşaq axıda çönər olar, nə? Qanmaz. Siz ona qanan kimi münasibət bəsləyin, görün ki, həqiqətən də qanan olacaq axırda. İndi qanmaya bilər. Amma bir müddət sonra o çox asanlıqla, normal şəkildə valideyn dediyini anlayacaq, başa düşəcək. Niyə? Çünki baza var və baza o vaxtdan gəlir. Birdən-birə başlayanda 3-5 yaşlı uşaqla elə danışmağa, o əlbəttə cidibidini o vaxt edəcək. Yəni, özünü uşaq yerinə qoyacaq. Bir dənə xanım, post olacaqsa bu barədə mən orada bildirdim fikirlərimi. Yox, sən burada çatdın. Oy, mən oxuya bilmirəm siz yazıqlarınızı. Ah, bildim. Köynəyimi dəyişim gəlirəm. Heç yana qaçmayın. Qaçmaq istəyənə də deyin, qaçmasına gəlirəm. Çiçəkli jaketimi giymirəm məndə. Oxuya bilirəm nə yazmışsınız. İndi yazın yaxşı şeylərinizi. Köynəyi nöş dəyişsin. Siz oxuya bilirdiniz. Aysel, salam. Mən oxuya bilmirdim sizin yazdığınızı. Ona görə getdim köynəyimi dəyişməyə. Özümü qonaq gəldiyim evdə tək qalmış kimi hissələdim. Bağışlayın da tez gəldim. Hə, yazılar özü bilmir köynək. Ha, yazılar oxunmurdu. Mən bilmirəm. Siz oxuya bilirsiniz, bəlkə mən oxuya bilmirdim. Və bilmək istəyirəm, cəmaat nə yazır. Torinin maması, bəs bizim Instagram səhifələrində uşaqların interesini pozalar verməsi necə baxırsınız? Məsələn, məşhur uşaq Banu. İnteresli pozalar deyəndə siz nəyə nəzərdə tutursunuz bunu mənə deyin. Və məşhur uşaq Banunu mən bilirəm, çoxdan var səhifələri deyəcək, gözəl baladır, Allah saxlasın. Amma mən onları yəni izləmirəm, çünki mənim üçün uşağın gözəl olmağı o qədər bir əhəmiyyət daşımır da. Yəni, hər anlayı öz uşağı dünyada ən gözəl uşaqdır. Ona görə də, necə deyim, burada ananın da biraz töhfəsi olmalıdır ki, məsələn, nəsə bildiyinimi bölüşməyə. Yəni, mən atam bizi belə böyüdüb ki, hər nəyəsə başlamamışdan qabaq özvə sual verir, bu mənə nə verəcək. Və mən həmişə özümə sual verirəm, bu mənə nə verəcək. Yəni, sadəcə kimisə gözəlliyi baxımdan izləmək, o da olar, mənəvi qida. Mən izləmişəm bir zamanlar öz şəxsi hesabımdan. Ondan sonra, yəni, bir sıra intriqalar, şəxsi həyat, ailə, ananın şəkilləri, ondan sonra pozulması, ondan sonra yenə başa düşdüm ki, yəni niyə görə yazmalıydım artıq əski nəsə məsələn? Heç nə də yazmadım, mənə görə bir şey olmadı, izləmədim. Amma siz hansı pozalardan danışsınız, ona görə də xəbərim yoxdur.
belə. Amma hər kim izləyirsə, zövq alırsa, xoşuna da gəlirsə, niyə də yox. Çox gözəl baladır Banu. Deməli, qutarmamış vaxt mövzunuzu. Amma bayırdayam deyənə, yenə də hiss olunmur elə bil ki, yazılır. Ya da ki, bir ki, hava işıqdır. Ha, amma belə hiss olunur, belə yaxşıdır. Demək ki, işıq düşür. İşıq düşür, hə, ay səni, belə. Hə, deməli, dedim nə sizə? Bir iki də, hə, deyir ki, hə, Amerikalardan arasında ki, mənə elə gəlir ki, biz çox oxşaraq onunla. Üzü istəyirəm. Havam suyu olub ucaq. Hə, deyir ki, məsələn, gedirik parka kaçəliyə. Amerika balkonu nəsə deyirdiniz. Ay, sağ ol. Hə, deyir ki, məsələn, Amerikalı deyir ki, biz gedirik parka. Orada evəlim, sürüşkəndə mənə dəsəmi, uşağım sürüşür və hər dəfə, mən də oturmuşam, fransız valideynlər də oturur və hər dəfə o sürüşəndə mən istəyirəm, deyim, vəy, əla, nə gözəl sürüşdün, sən mənim qızıma. Bunu oxuyuram, deyirəm ki, mən də beləyəm də, yəni ki, bir anda fikirləşim ki, mən səhərdən axşama qədər torin tərifləyirəm. Və bütün günü tərif içində böyüyən uşaq, yenə deyirəm, təbii ki, qudurar, ağ eləyər, pis öyrənər, qoyuq qırağa, o ancaq bizim ağlımıza gəlir. Bunlar deyir ki, uşaq başa düşməlidir ki, o həqiqətən bir nailiyyət əldə eləməlidir ki, yəni bu onun üçün normaya çevrilməsin də, bayıra gedəndə sonra deməsin ki, bir dəqiqə, xeyirlə mənə heç kim tərifləmir, gör nə gözəl yeriyirəm, gör nə gözəl danışıram. Həqiqətən də layiq olduğu momentlərdə, yenə də deyirəm, bu o demək deyil ki, fransızlar düzdür. Məsələn, mən Torini həkimə aparanda, yeni-yeni o yemək, yeməyə başlayanda, onda həkimi bir dənə söz dedi, deyir, haradan, məndən soruşdur ki, haradan gəlirəm. Orada məsələn, həmişə şey olur da, baxırlar axı, məsələn, yazırıq da, məsələn, baxdı ki, Tori Amerikada doğulub, dedi ki, amma məsələn, baxdı, gördü ki, mənə demədi, məsələn, soruşdu ki, məndən, siz Amerikadan gəlmişsiniz. Mən dedim, yox, Tori Amerikada doğulub, sadəcə doğulduğuna görə oran vətəndaşıdır. Mən Azərbaycandan gəlirəm, belə deyək də. Azərbaycandan, yəni ki, originally, nəsil kök baxımından. Hə, dedi ki, ona görə soruşuram ki, hər yerin müxtəlif qidalama mədəniyyəti var. Yəni, o demədi ki, sən sıla bir gün düyünən başlasın, o səhvdir. O, onu demədi. Dedi ki, sadəcə olaraq biz burada başlayırıq köklə, cukini ilə, yəni kabaçokla, nə bilim, bal qabağla, belə-belə. Və mən o mədəniyyət sözünü çox müxtəlif məqamlarda eşitmişəm. Mənə də gəl, bax, bu da bir növ uşaqla münasibət mədəniyyətidir. Bu, mənə elə gəlir ki, bu heç də həmişə o demək deyil ki, fransızlar bu hətta travma verə bilər. Sən uşağa indi, mən, nə deyirəm, oxuyuram və bu mülmətdə kitab oxuyanda heç vaxt o demək deyil ki, kimsə məni kimi biri də kitab yazıb. Sabah bir gün mən də kitab yazarım. Təbii ki, dünyada yəqin ki, dünya çapında oxunmaz, amma Azərbaycandan kimlərsə oxuyar da. Yəqin ki, oxuyarsın mən kitab yazsam. Hə, yəni, bu o demək deyil ki, bunu alimdir, oturub research eləyib, bir qərara gəlib və bu onun laboratoriyada elədiyi araşdırmaların nəticəsidir. Yəni, bu demirəm, fransızlar da danışır da, o hansısa uşaqda, hansısa ailədə, hansısa valideyində düzgün ola bilər. Amma heç də hamıda yox. Elə uşaq ola bilər ki, həqiqətən də ondakı onun həqiqətində ehtiyacı var. Məsələn, mən bilirəm ki, 16 aylıqdır. Artıq bala-bala yeriyir, Düsseldorfda ilk adımlarını atı və mən onu video çəkə bilmişəm. Təbii ki, ilk adımlarını çəkməmişəm. Bütün günü yapsıqda saboy bir video kamera deyil. Bir neçə dəqiqə zövq qaldım onun yeriməyindən sonra onu çəkdim. Çünki qaz onunla yeriyirdi, onu da sizə göstərəcəm. Və bugün baxçada dedilər ki, abi siz qız yeriyir. Və mən dedim ki, bəli, mənim qızım baxçada ayağı açmayıb. Keçən həftə Düsseldorfda bir yerdə, yəni ki, görmüşəm. Təəccüblü deyil. Böyük zövqlə oxuyaram. Nəyi? Nəyini? Aa, kitab. Aa, nə güzəl. Hə, çox sağ ol, çox sağ ol. Axam yazır, oxuyarıq. Yazın da onu da mən kitabla. Kimin qızından əlçik ki? Hə, simboli hamı alacaq, deyəcək ki, ooo, hamayı da yaşayır, bilir nə deyək. Bir sözdə xayrı yaşamaq bəsdə axı. Xayrıda yaşayan adam nə dedi? Ooo, orada yaşayır, o bilir, o bilir. Hansı ki, tamamilə səhvdir. Burada elə yaşayan Azərbaycanlılar var ki, elə bir ki, hələ də harada yaşayırlar, oradadırlar. Amma big-big danışırlar, böyük-böyük, yaxşı. Sadaşmıyaq heç kimi. Tak. Nə deyirdim? Deyirdim ki, fransızlar da danışır, bəlkə də maraqlı söhbətlər eləyir. Sadəcə məncə mənə elə gəlir ki, oxuyub, düşünüb, dost tanışma qohum-əqrəbə ilə müzakirə eləmək olar biraz.
Amma mən heç də düşünmürəm ki, yeriyən uşağıma gözləyim nə vaxtca başlayacaq ki, pilləkənlərə 2 düşməyə, onda deyəcəm ki, "Oo, good job." Məsələn, mən indi də onun tərəfləyə bilərəm. İndi mən özümü biraz yığışdıracağam. Heç də belə hər yeriyəndə yox. Məsələn, ola bilər ki, indi məsələn 3 addım atır, 5 addım atanda tərifləyəcəm. Və yaxud da ki, baxacağam da, yəni ki, həqiqətən də uşaq, amma mən oyuna çox razıyam. Uşaq fərqi hiss eləməlidir. 3 addımdan 5 addımın fərqini hiss eləməlidir. Necə ki, məsələn, bu deyir ki, uşaq sadəcə danışmaqla, maraqlı danışmağın fərqini bilməlidir. Çox razıyam məsələn bununla. Və o sadəcə sürüşkəndən sürüşür. Yəni bunu oxuyana qədər mən də təbii ki elə eləyirdim və elə də eləyərdim. Amma həqiqətən də düşündürücüdür ki, niyə uşağım sürüşkəndən düşür? O fikir olsa məndə də deyil, o uşaqlarla növbə ilə sürüşürlər bunlar. Niyə görə mən özümü öldürməliyəm deməliyəm ki, "Vau, nə əla sürüşdün. Ay, nə gözəl sürüşdün. Əhsən, əla sürüşdün." Yəni bunun bu qədər emosiyanın, bu qədər yəni burada belə can qoymağın nə qədər böyük. Yəni bir valideyn olaraq bu həqiqətən də həm də axı bağlanmaqdır. Uşağın hər şeyinə bu qədər demirəm mən yedotur. Yəni gedib kitab oxumaq olar doğrudan da. Sadəcə susaraq fikir bildirmək olar. Bəlkə də bu Avropaların belə deyim də yaşayanlar özlərə bilir. Ümumiyyətlə Avropaların biraz daha necə deyim, distansirt də, yəni bir məsafəli olmağından irəli gəlir. Daha təmkinli olmağından irəli gəlir. Amerikalılar amma daha belə yenə də görürsüz, yenə də mentality, biraz başqa mentality, biraz başqa yanaşma. Hansı ki, bizə Avropa daha yaxındır. Amma mənəvi mələqə bizə çox uzaqdır. Nəinki okeanı, o tayı. Bir dənə malacaq, yəni. Aa, bir dəfə də gərək mən tapım, soruşum gərək şeydə, storylərdə. Kimsə, hansısa blogger, bilmirəm mən kimdə oxumuşdum, gərək onu soruşum ki, haləsin mənə. Oradan oxumuşdum, amma çox yazmışdı. Bir dənə hissəsi yalma gəlir, ən çox o ağlımı batmışdı ki, uşağa sadəcə olaraq, afərin, sadəcə olaraq, necə deyim, əhsən, maladiyyət deyilməməlidir. 10 gedi tapım, axtarım, mənə maraqlı bir şeydir. Əgər ondan uğurayım, baxdı, çünki yazmaq istəyirəm, özümün də fikirlərim var baxdı. Yəni, həqiqətən də demək lazımdır ki, maladiyyət əhsən yox, saçımla oynayırmək bütün günü. Sonra siz gözəlliyə gələ yığın da bunu. Məsələn, demək, necə demək daha doğrudur? Sən nə gözəl yeridin, o bilməlidir ki, mən yeridinə deyirəm, əla. Nə gözəl şəkil çəkirsən, bu ağacdır, çox gözəl alınıb. Sən nə bilim, barcordan, nədir barcor, səki? Səkidən tutulana bildin, əhsən səmin. Yəni, izah eləmək lazımdır, izahlı danışmaq lazımdır. Sadəcə olaraq hər şey, ay maladiyyət. Laklarınızın rəngi çox soldu, özüm seçmişəm. Almanlar soyuqdur. Bütün Avropa soyuq deyil. Amma soyuq olmayanlar o qədər azdır ki. Soyuq olmayanlar kimdir? Yunan, İspan, İtalyan, kim? Kim qaldı? Yəni, qalanları nordiklər hamısı soyuqdur. Mənə elə gəlir ki, soyuq mühitdə yaşayan adamlar da bir növ soyuq olurlar. Yəqin ki, Kanadalılar buna aid deyil. Çünki Kanadalılar da mixdir. Nordiklər yəni şeylər deyəndə, Norveç, İsveç, Finlandiya, Danimarka, ora. Sonra Danimarka, Almanya, indi Fransa bunların arasında biraz, kim qaldı yerdə? Liechtenstein, Lüksemburg, İsveçrə, Avstriya, hamısı Alman, Belçika, Hollandiya, Alman fason şeydirlər, nə hamısı? Yəni, yenə də kim? Amma, işitmək də olur. Hə. İşitmək olur, amma mən orta göstərici olaraq, yəni orta statistik bir almandan danışıramsa, təbii ki, hər şey nisbidir. Yəni, ona görə mən nisbətən bizə, nisbətən Amerikalılara əlbəttə ki, soyuqdular. Başqa nə oxumuşam burada sizə deməyə mənası var bunların? Bunları dedim. İzləmişəm, sonra bundan post yazacağım. O dəfə görürüm. Biraz minnət qoyum da başınıza. Təmənnasız yaxşılıqlar eləyirəm, özümü oxuyuram, paxıllıq eləmirəm, içimdə saxlamıram, görürsüz. Beynimdə hamısını analiz eləyirəm, sizinlə belə də nə qəşəng görünürsüz, çox sağ olun. Sağ olun. Çinmişəm.
Sizinlə bölüşürəm. Anaların maariflənməsinə baxdığımı sərf edirəm. Minnət qoyuram da. Siz elə bilirsiniz ki, kimsə gedib sonra deyir ki, buna baxayım, minnət qoydu. Xeyr, insanlara beyinlərinə bavələncində işləyəndə, çox-çox deyəndə, sonra gedib həmin şeyi gizləcə danışır ki, Fidan xanım bizim üzərimizdə işləyir, bizi maarifləndirir, təmənnasız, öz vaxtımızda sərf eləyir bizi. Burası mənim canımda yoxdur belə şeylər. Hə, deyir ki, bu valideynlərə qoyaq bu tərəfə. Heç deyil, müəllimlər tərifləmir uşaqları. Yəni, müəllimlər belə bilirlər ki, müəllimlər də, valideynlər də onu düşünürlər ki, uşaq tərifə layiq olmalıdır. Yəni, qeyri-adi bir şey eləməlidir ki, təriflənsin. Hətta uşaqları nəinki özlərinə, onların valideynlərinə belə təriflənmirlər. Deyir ki, əgər uşaq çətinlik çəkirsə, dərsdə problemi varsa, bu valideynlə bölüşülməlidir. Əgər hər şey yaxşıdırsa, o valideyn bilməyə də bilər. Bizdə elə deyil, Azərbaycanda da hər valideyn istəyir ki, elə bir söz eşitsin ki, məsələn, hər şey yox. Məsələn, mən də bağçaya gedirəm. Baxıram ki, mənim məsələn götürdü, torin verdi mənə. Ha, istəyirəm, soruşum ki, nə qədə yatıb gün orta, bugün hansı meyvəni yiyib. Düzdür, hər şey var divarda. Niyə görə mən görsəm? Ha. Təbii ki, divarda, adama deyirlər ki, divarda həftənin menüsü var da. Ged orada oxu günan. Bugün uşağın alma yiyib, kivi yiyib, yoxsa banan yiyib. Elə bildim, dur. Normalda Tori durmadan yatır, amma keçin həftəni biz bütün həftəni atasından bir yerdə olduq deyənə, bu bilirdi ki, Obertoda atası var, onu gördüm, mənə yatmaq istəmirdi. Qız uşağı, atasından yatırdı, özü qucağında, məxtəbərçilik, mənə də itəliyir, belini belə mənə itəliyirdi. Hə. Amma indi bilir ki, atası yoxdur evdə, bəlkə yatar. Və gecə tez-tez dururdu, çünki qucaqda yatan uşaq durur, qucaq istəyir. Bir dəfə gələk yoxlarda danışaq, yoxlarda çoxla yazmışam, amma heç danışmamışam məncə, yox. Yox, da danışarıq bir dəfə. Nəysə. Heç nə fikrim yayınırdı. Hə, məsələn, burada da belədir. Heç kim mənə, məsələn, amma məsələn, Tori az yatanda içəri girəkim deyir ki, cəmi yarım saat yatdı, bugün heç yatmadı, məsələn. Amma saat yarım yatanda, məsələn, mən nə vaxt soruşmuşam onlardan, Tori nə qədə yatıb? Mən əgər soruşuram, məsələn, mülkələ mənə verilən cavab 1 saat, saat yarımdır. Yəni ki, normalı yatıb da, əgər normal olmasaydı, mən sənə deyərdim də, əgər bugün yaxşı yemibsə, onu mənə mütləq, yəni ki, bunlarda da belədir. Görürsünüz, fransızları oxuyuram və paralel aparam, görəm ki, həqiqətən də almanlarla fransızların təbii ki, yerlə qədər fərq var, amma bir çox məqamlarda üstə düşür. Tərif ala bilməsi üçün demək çaba sərf etməlidir, yəni, bəli. Kolmigün, kolmigüni. Çox yaxşı, çox sağ olun, çox sağ olun. Axtar taparam da mən onu. Özdə o yaxşı qızdır. Atlaşan gündə yaxşıdır oyna. Ondan cəza alaram, yəqin ki, bir səsini oğurmağa verər. Doğru deyirsiniz. Amma mən düşünürəm ki, aha, hərdən tərif lazımdır, hərdən tərif lazımdır. İndi fransızlar elə deyir deyənə, biz fransızların bir dunu oturmayacaq ki. Söhbətdə də öyrəndiyimi deyirəm. Mən tərifə layiq, amma... Məsələn, mənim özümün, bizi valideynlərim heç vaxt tərifləməyiblər. Yenə də, onlar deyirlər ki, adamı təriflər başqaları. Amma Mən demirəm, mənim valideynlərim səhv eləyib, günah eləyib, mən çox özündən qapalı, özünüzü göstərincə böyümüşəm də. Təbii ki, özünü tərbiyənin çox böyük rolu var. Uşaq valideynlərin özünü tanıdığı, o geri özünü tərbiyənin də məşğul olsun. Valideynlərin evindən çıxdığı biraz da özünü tərbiyənin məşğul olsun da. Bu heç, mən deyə bilmərəm ki, məni tamamilə, bax, bu cür valideynlər buydu. Məni yəni ki, mən də biz bütün adultları da həddi buluğa çatmış insanlar. Amma ki, biri də var, axı, tərəfləmir və lazımsız yerə pisləyir. Mən böyüdücə, bir çox dostlarımla, tanışlarımla danışdıqca, məsələn, görürsən ki, nələrə eşidirəm. Və baxırsan ki, ayda, belə adamlar da var. Mən ona görə artıq şükür eləməyə başlayıram ki, cəhənnəm, mənimkilər belə də tərəfləməyiblər. Əksinə, hərdən heç layiq olmayadığım yerdə pisləyiblər. Bilməm, göz qaytarmaq üçünmü, yox da ki, qoy mən pisliyim başqası, mən tərifləsin. Hər hansı bir şeyə görə, yəni heç tərifləməyiblər. Tərifi, amma biz tərifi həmişə eşitmişik başqalarından. O da var da, yəni. Tərifi başqalarından eşitmişik. Ya hamısı qohum aqrabadan, ya hamısı kimdənsə də eşitmişik. Amma evdəkilər heç vaxt tərifləməyiblər. Amma evdəkilər eyni zamanda travma eləmir, yəni bizə, necə deyim, travmir vəs eləməyiblər də bizi daim istəyərək, daim sənə elə bir ki, aşağılayaraq da, layiq olmadığın, layiq olanda eləyiblər, nə yalan deyim. Amma ki, yəni ki, mən heç vaxt deyə bilmərəm ki, mənim valideynlərim kürək məni vaxtında kifayət qədər çox, onu demirəm onlara. Ümumiyyətlə, mən hər nə səhv görürəmsə valideynlərimdə, heç vaxt onlara kürək eləməyə çalışıram. Necə düz biliblər, elə böyüdüblər.
sən başqa cür fikirləşirsən, uşaqı başqa cür böyütürsən. Görə elə alınır səndə. Çox mənim dost tanışlarım da hərdən biraz belə emosiyalara qapılanda, məsələn, yoldaşımla da çox vaxt çəkirəm ki, bir dəqiqə nə eliblər, eliblər. Onu düz biliblər. Onu elə biliblər. Yəni sən elə bilmirsən ki, biz başqa cür eləyik də. Biz düzgün bildiyimiz kimi eləyik. Bizim düzgün bildiyimiz kimi eləmək asandır. Ümumiyyətlə asan deyil yəni uşağı uşaq böyütmək. Bunu təbii ki, valide ondan sonra bilir adam. Elə danışdım. Yazılığınızı da oxumuram, elə bir gözüm danışıram. Mənim də qızım bağçaya gedir. Müəllimələri yalnız qızım az yatanda, sizin qızınız harada gedir bağçaya? Yemək yeyə bilməyəndə mənə deyirlər ki, bu gün nədənsə yemədi ya da az yedi. Belə demirlər heç nə. Görürsünüz necə maraqlı. Hə, burada da demirlər mənim. Yəqin ki, siz Bakıda yaşayırsınız. Məsələn, burada da gedirəm, sadəcə uşağı götürəm. Əgər müəllim nəsə deyirsən, müəllim nəsə olub. Yaxşı şey yox ha. Yaxşı şey demirlər. Burada da belədir. Amma mən həmişə soruşuram. Həmişə indi əksər hallarda soruşuram. Həmişə də eyni cavab olur. Yiyib, yiyib, yaxşı yiyib. Yatıb nə qədər? 1 saat, saat yarım yatıb. Məsələn. Heç vaxt elə olmayıb ki, üzr istəyirəm, heç vaxt elə olmayıb ki, məsələn, mən soruşuram, mənim məcəlləm yarım saat yatdı. Çünki yarım saat axı mən bilməliyəm, yarım saat uşaq yatmaz axı, minimum 1 saat yatmalıdır. Bağçada normal 1 saat, saat yarımdır, çünki onun artıq yatmır. Başqaları ki, durur, uşaq oyanır evdə, amma... Uno momento. Evdə amma 2-3 saat yatır. Daha rahatdır, öz yeri, altı basar, məsələn, daha çox yatır. Ha, deyir ki, əgər valideyn yerə gəldi-gəlmədi həmiş uşağı təriflirsə, uşaq daim hər nə eləsə, ətrafdan daim tərif, alqış gözləyəcək, filan şey elədir. Elə ki, qarşılıq, yəni ki, necə deyim, təmənnasız eləməyəcək, bir növ təmənnalı eləyəcək hər şeyi, öz həyatından bağlı və özü qərar verə bilməyəcək və daim alqış üçün eləyəcək ki, filan şey eləsəm, gözlə mənə deyəcəklər əhsən, filan şey eləsəm, bəs filan şey. Ona görə bu fransız deyir ki, ona heç də hər şeylə bağlı əhsən demək lazımdır, eləməlidir də, yəni. Nənəm çox elə xasiyyətli qadındır, dəmirlidir. Hə, məsələn, nənə, yeri, ağız yeriməlidir də, 16 aylıqdır. Yəni, belə baxanda hələ, cəmadın uşağı 8-10 aylıqdan artıq əsə-əsə yeriyir, bu 16 ayında yəsədir. Nə bilək insan, uşaqların inkişafı fərqlidir, mən uşağı ürəyimə salmamışam ki, niyə görə mənim uşağım belə oldu, belə, heç bir fiziki qüsur yoxdur, Allahım inşikir, ona şükür eləyək. Bu da tam psixoloji bir şeydir. Bu vaxt hələ də tam məsələn yerimdə əlimdən tutur, barmağımdan tutur, daim əl gözür ki, əl ver buna falan. Amma bəsə məsələn nənəm deyir ki, yeriməlidir də. Yəni, dur gəlsinə bir yeriməsin. 10 yaşları nə bilim neynir. Subaylar və ya adi böyüklər üçün də nəsə maraqlı məlumatlar bölüşdə. Çünki böyük gərək normal olsun ki, uşağı da normal olur. Bəli, bəli, bəli. Yeri gəlmişkən, bu günləri qızlarla, siz elə bilirsiniz ki, mən ancaq sizinlə danışıram. Xeyr, bizim geçən WhatsApp qrupumuz var. Çox yaxşı dostlarım var, sizdən yaxşı olmasın. Bakıda dövlət başçasına gedir, çox gözəl. Onlarla çeylədim, danışıbız, kanka ləzətim. Çox sağ olun, lovely shopping by S. Bir də söhbət elədi onlarla. Onlar da eləmədi, kimlə də danışmışdım. Hə, yox, bir başqa rəfiqəmlə bu haqda fikir bölüşmüşdüm. Həmin səsimi pozmamışam, çünki həmin səsə qulaq asıb yazacağam. Necə şeyin danışırsınız? Sağ olun, bir şeylə deməyin də mənə. Sonra ağ eləyəcəm. Sonra deyirsiniz ki, əvvəl belə deyildi ya bu. O səsə bir dəfə qulaq asacağam və çalışacağam haqda post yazım. Nigar. Mənə subaylar çox yazırlar ki, mən sizdən nə qədər öyrənirəm, seyv edirəm postları, inşallah ailə həyatı qurarım, lazımlar falan filan. Amma belə baxıram ki, siz əgər valideynlik haqqında belə danışırsınızsa, yəqin ki, sizin subaylar haqqında maraqlı fikirləriniz olar, yazın, yazın, yazın. Hə, mən də oturum havadan uzundan nə yazım, oturum fikirləşim, yəni ki, belə, necə deyim, toyda olur, sifarişlə mahnı. Mən sifarişlə necə mövzu yazdım? Və ağlıma bir mövzu gəldi, daha doğrusu təbii olaraq gəldi, söhbət edildi. Söhbət əsnasında fikirləşdim ki, ola bilər, bu haqda yaza bilərəm və Nigarı birinci orada gözləyirəm və bütün subay rəfiqələrinizi yığın. Rəfiqələriniz, yəni ki, ümumiyyətlə, mən heç vaxt bilmirəm, salam qızlarım, zəl, belə şeylər. Mehriban insanlar, ona görə deyirəm ki, uşaqla eşidə bilmirəm, səsgi falan belə. Nauşnik! Qulaqcıq taxın, qulaqcıq! Aa, siz İspanya, İspanya salamlar, mən bilirəm necə səsgi, qonşular, keyf, İspanya,
Məli, bura Almaniyadır. Yuxarıda da qonşular oturub. Mən onlardan hündür onlarla danışırlar. Onlardan hündür danışmaq istəmirəm və içəridə uşağım yatıb. Qapını açıq qoymuşam ki, səsini eşidim. Uşağım arıqdır. Danışarıq Oqta. Oqta danışa bilərik. Hep şeylərdə, live-larda çox qəşəng maraqlı mövzular yazırlar. Oqta da danışmaq mənim ağlıma gəlir. İstəmədiyim şeyləri təbii ki yazmıram, çünki canım çıxa-çıxa heç kimə bir şey eləmək istəmirəm də. Ay, auditoriya bunu istəyir də, qoy, cəmat bunu istəyir, bunu yazmaq, heç vaxt eləmirəm. Çünki mənə də uzaq verməli də yazmaq istədiyim şey. Və arıqdır, kökdür, qəşəng uşaqdır, topbuşdur, qotur uşaqda arıqdır, bizim millətin xəstə düşüncələridir də. Heç kimin ağlına gəlmir, sağlam uşaqdır, nə gözəl, şükür, sağlam uşaqdır, heç kimin ağlına gəlmir. Həmişə deyirlər, az ye, çox ye, həmişə deyirlər. Arıqa deyirlər, çox ye, kökə deyirlər, az ye. Heç kim demir ki, düz ye, düzgün qidalan. O heç kimə demirlər. Bəli, danışarıq qida haqqında, hər şəkildə danışarıq. Siz yalın, biz danışarıq. Hə, nə danışırdım, görsünüz fikrimi qarşı deyənə. Dırırım, dırırım, dırırım. Bunu dedim, aha, axırıncı hissə qalıb, düzdür, axırıncı hissə qalıb. Hə, bunu dedim də ki, uşaq daim ətrafında ona tərif eşitməyə çalışacaq. Tərif olmayanda da müxtəlif ruh düşkünləri yaşanıla bilər, özü düzgün qərar verməyə bilər ki, məsələn, bir səhv elədimmi mənə tərifləmədilər, evdə həmiş tərifləyirdilər. Görürsən, məsələn, məktəbdə müəllimə niyə mənə tərifləmədi? Bu ən çox da biziz kimi aiddir. Məsələn, Amerikalı necə ki yaşayır Parisdə. Tam fərqli bir mühitdə. Biz də Azərbaycanda necə yaşayırıq Almaniyada, Frankfurtda? Bu bizdə çox daha təhlükəlidir. Deyin niyə? Çünki tam ki, mənim qızım evdə daim tərif eşidir, layiq oldu olmadı. Hər şeyə görə sabirin gedilmək də və baxıcı və tamamilə başqa mühit. Biri var ki, Azərbaycandan Azərbaycana gedəsən, mənimə başımı sıxalasın desin ki, məsələn də. Aha, filan şey nə qəşəng eləmsən? Məsələn də, əgər mənimə də elə adamdırsa. Bu, yəni öz millətimdən sənə uyğun nəsə gözləyə bilərsən də. Burada mənə elə gəlir, yaşadığın mühidi həqiqətində çox analiz eləməlisən və sən bilməlisən ki, sən bura uyğun valideyn, necə daha yaxşı valideyn olasan, məhz bura uyğun. Danışdım, indi oxuyuram nə yazısınız. Günay xanım, siz YouTube kanalı açın, doğrudan, neyim orada, danışın. Əvvəl salam, nənəm demiş, məni uşağımın əmgəyi narahat eləyir. Bir yaş yarımlıqdır, əmgəyi biraz... Mən çoxdan izləyənlər bilir ki, mən daha çox belə deyək də, həmişə deyirəm, qarnın qidasından çox mənəvi qidaya üstünlük verirəm. Mövzudan kənar, sorry, problem yoxdur. Hə. Və çox məsələ mənədilər ki, biraz yeməkdən yazaq. Tori altdan xət eating. Tori eating, oxuya bilərsiniz. Yazılarımı yazmışam, yenə yazaram. Mən özümün sırf başqa mövzulara, mən məsələn bu mövzada maraqım deyənə hər an olur ki, məsələn, bir saat ərzində danışmıram da, bir 45 dəqiqə danışıram, okey, mövzu qutardı, 15 dəqiqə sulara baxıram, həmin mən mövzu qutaran kimi ya, hərdən elə sular başlayıb döşməyə, bağırırsan ki, mövzuyla heç bir əlaqəsi yoxdur, hamı öz dərdini yazır. Bəli, bəli, İspaniyaya satalan deyir, çox salamlar İspaniyaya, çox, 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 çox. Cəmat bizlə görüşmək istəyir, mən özüm İspaniyaya getmək istəyirəm. Nə vaxta gələr inşallah. Mən Barcelona-da olmuşam, ancaq Barcelona-da. Başqa kimdə olmamışam. Deməli, özdə siz də Barcelona-dasız deyəsən. Bəli, mövzudan kənara çıxıram. Amma bu tərəflərdə səmimi insanları sevirəm. Çox sağ olun. Sizi də sevirəm. Biz də sizi sevirik. Biz də bizi sevən adamları sevirik. Yəni ki, bizi sevməyənləri niyə görə sevməliyik? Niyə görə adım həmişə onu sevməyənlərin dalcan qaçmalıdır? Bizi kim istəyir, biz də onları istəyirik. Qonşu gəldi tıq tıq eləyim. Baş qulağım getdi, bəsdir. Gəlin, biraz söhbət edək. Viktoriyanı, əla olardı. Sizin doğulunuz Viktor'dı, hə? Yoxsa kimdi Viktor? Oynayarlar, hə, balalar? Amigo. Amigas. Dostlar necə? Amigo oğlandı, amiga qızdı, görürsünüz, bilirəm. Deməli, bugün bir xanım gördüm, aha, balinizada uşağı ilə gəlmişdi. Uşağı da digər uşağın əl çantasını istədi. Anası deyir, ver də, mənim qızım nə görüb, mən alıb vermişəm. Ooo! Nə eləmişəm? Başında uşağın tərifləməyə. Çox gözəl. Viktoriya. Sizin qızınız var. Viktoriyadır adı. Hə, deməli, bunun yazdığı Nisa Əsma. Siz deyirsiniz ki, mən deyim ki, o valideyn səhvdir, bilirsiniz. Ümumiyyətlə, bir dənə şey var.
başqasının uşağı, məsələn, mənim uşağımdan bir oyuncaq istəyirsə, mənim öz uşağıma deməyim ki, ver də, paylaş da, Tori, paylaş. Siz inanırsınız ki, o da o düzgün deyil. Çünki almanlar deyirlər ki, uşaq özü qərar verməlidir. Bu onun oyuncağıdır. İstəyir, verir, istəmir, vermir. Paylaşmaq gözəldir, amma o həmin an paylaşmaq istəmir. Yəni, o dərəcədə. Sən uşağından soruşa bilərsən. Hətta o, onun əgər oynamırsa, uşağın 3 dənə oyuncağı var, ikisindən oynamır. Və başqasının uşağı sənin uşağın oynatmadığı oyuncağı istəyir və sən yenə öz uşağından icazə almalısan. Çünki sən bunu onu adam yerinə qoymuş olursan, onu saymış olursan və uşaq da başa düşür ki, oğlumdur Viktor, ay, sağ ol. Hə, amigos, siz daha yaxşı bilirsiniz təbii ki. Salam Mərziyə, necəsən? Balaçqalar necədir? Çox axıllı qadınsız, ürəyim gedir belə insanlar üçün. Çox sağ olun. Mən də ürəyim gedir mənə tərif deyəndə. Hə. Deməli, həmişə deyir, yəni icazə almaq lazımdır. Uşaq başa düşməlidir ki, bu onun malikliyində olan, possession-də olan bir oyuncaqdır. Və əlbəttə ki, hamı ondan icazə alır. Mən gələk elə oturum ki, siz məni heç işıqlı görəsiniz. Yoxsa elə bilərsiniz ki, qara qızam. Yoxsa ki, yoxsa qara qızdır. Elə oturum. Belə görürsünüz. Belə. Hə. Deməli, məktəb vaxtı saçımı belənçinə eləyirdi. Eləmədim, belənçinə mama deyirdi ki, bax, bu bizə nədir? Nə deyirdi buna? Yadımdan çıxdı ya. Nəsə deyirdi ya buna. Hə, buna deyir, amma çoxqa çox olanda belə gəndi. Dedi ki, я тебя вижу, ты меня нет. Gəl, saçına da belə gələn. Fidan yeyək, çox sağ olun, çox sağ olun, çox sağ olun. Hə, yəni bunu mən demirəm, mən də bunu təbii ki, oradan buradan öyrəndilərimdir. Əslində, oradan buradan eşid, hamı çox adam eşidir. Amma heç də hamı yadda saxlanmır, həyatına tətbiq eləmir. Mən də hər eşidim yadda saxlayabilirim, amma maksimum çalışıram ki, həmin o məsələ mənə düşündürsün, həmin düşündüyümə görə bir, necə deyim, mənim yadımda qalır. Mən o şərtdə çox düşünməsəm, sadəcə oxusam, getsə, kimdə danışsa, fikirli olsam, mənim qadımda qalmır. Gəlir, həmin şey haqda ondan sonra bir fikirləşeyim, analiz edeyim. Və o sözlər həqiqətən çox mənə maraqlı gəlmişdi ki, o münasibəti bilməsəydim, mənə görə düzgün şey nədir? Ver də, Tori. Ver, oynasın da, qaqaş. Ona da ver də, niyə? Təbii ki, mən demirəm ona ki, gəlir, uşağımızı paxıl böyüdə, paylaşmasın. Əlbəttə, almanlar yenicə öyrətdilərə sözlərdən biri Teilen, yəni ki, bölüş. Bölüşməyə, o sənə təklif eləyir. Amma o məcbur eləmir. Çünki bunu uşaq qərar verir. Nə olsun, o uşaqdır, o, sən öz borcunu yerinə yetir. Amma qərarı yerinə də o verir. Bax belə. Ələkmə salam, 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 salam. Sev verəcəksiniz canını? Xeyr. Kim istəyir, indi gəlsin, baxsın. Bilmirəm, baxarıq. Paylaşmadan əlavə uşağı ərköyün öyrətmək də düz deyil bəncə. Hə, o, yəni o nə deməkdir ki, mən ona həmişə hər şeyi alıb vermişəm. Oh, you have a new memory, çox sağ olun. Hə, deyir ki, o nə deməkdir ki, mən həmişə hər şeyi alıb vermişəm, çox gözəl. Sən alıb vermisən, bunu sən almamsan. Bu xalqın uşağın əlindəkidir, onu öz valideynləri alıb, onu sən onun əlinə alıb öz uşaqla verə bilməzsin. Məntiq. Ara sıra əsəbi olursun, sizə gülmə. İndi? Yoxsa ümumiyyətlə? Avropaların tərbiyəsi fərqlidir. Mən özüm 2 ildir onlara dərs deyirəm. Onları demək olar ki, yaxşılamağa başlamışam. Aa, nə maraqlı. Harada dərs deyirsiniz? Azərbaycanda, yoxsa xaricdə nə dərs deyirsiniz? Biraz danışın. Bəs uşaq, o biri uşağın əlindən almaq istəyəndə oyuncağı. Bilirsiniz, mən uşağım hələ o yaşa çatmayıb. Mən indi sizə çox şey deyə bilərəm. Mən belə eşitmişəm, belə eşitmişəm. Amma mən heç vaxt öz uşağımda bunu yaşamamışam. Yəni, sizə köpəkləyə bilərəm. Və yaxud belə deyir, nəzəriyyələrdən sizə danışa bilərəm. Amma hələ ki, mənim uşağım o şeyə çatmayıb deyənə. Toriyada da kimisə əlindən nəsə almaq dahil də görməmişəm, məsələn. Əksinə istəyir, məsələn, belə çox tez başı qatmaq mümkündə yeri gəlmişkən. Baxıcı da mənədilər ki, onu çox asan ablenkin eləmək olur. Yəni, fikrini dağıtmaq çox asandır olur. Mən bu yaxşıdır yoxsa yox. Amma demirəm, istədiyimdən vaz keçir. Amma məsələn, bilməm, indi o nə düşünür. Və bu böyüyəndə də belə xasiyyədə qalacaq yoxsa yox, bilmirəm. Amma fikirləşir ki, aldım mən onu, gözüm aydın. Başqa şey taparam özümə. Bilmirəm yenə də bu nə dərəcədə inadcı deyilmi, yoxsa da bir növ xoşbəxti idi ki, həmin şey dalacaq mı, qaçmır, başqa bir şey tapılır. Yəni, çox yozmaq sənəm buna gələcəyə, amma hələ ki, belədir. Çox təsiz, bəli, çox təsiz danışıram, çünki mən biraz səbirsiz insanam. İstəyirəm ki, bir saat əsələ, çünki ikinci live olmayacaq. Bir neçə dəfə 2 saatlik live eləmişəm.
İkincisində birincisində daha çox adam gəlib əlbəttə ki. Amma çox vaxtım gedir 2 saat. Çox səmimi danışırsınız. Çox xoşum gəlir. Səmimi oldunuz. Çox sağ olun. Olduğum kimi, əslində, bu heç-keç də həmişə, belə deyim də, düzünü deyim, çox əksər hallarda, çox böyük fəiz tərəfindən bu çox yaxşı, daha xoş qarşılanır. Bəziləri, məsələn, deyir ki, məsələn, siz tərif edirli bizi, məsələn, onlar neqativ edirli, niyə belə danışırsınız, daha, və yaxud niyə belə yazırsınız. Mən bunu normal qarşılayıram, adi qarşılayıram, yəni elə də deyirlər. Mən demək istəmirəm ki, oy, hamı ürəyə gedir demək üçün, görürsünüz, hamı belə şeylər yazır mənə. Heç də hamam, heç də belə yazmırlar, yəni başqa cür yazanlar da olur. Direktə, yəni ki, hiss etsən ki, bu fake deyil. Həqiqətən öz fikirdir, çünki paylaşımları var, şəkili var, oyan bu, yəni baxsan ki, normal səhifədir. Təbii ki, o fake, o sıfır şəkil, sıfır follower var, 3-5 nəfəri follow eləyir, özünün zəhərin tökür çıxıb gedir, onlara mən çox fikir verməm. Çünki bilirsən ki, kimsə məqsədli şəkildə bunu yazıb, ona görə çox fikir verməm. Amma bəzi adamlar deyirlər ki, hə, 2 dəqiqə qalıb, ha, oxuyun, baxım, görə başqa nə var, nə yox, yaxşı. Mən indi şəkil paylaşacağım. Həmin şəklin altında mövzusuz olacaq. Yəni, bu mövzunu sabahlar danışarıq sizlə, baxa bilməyənlər də baxar. Bu mövzu haqda, digər mövzu haqda fikriviz olsa, nəsə bir şeyiviz olsa, ora bir yaza bilərsiniz, bildirə bilərsiniz. Mən çalışacağım, burada yazanları oxuyum. Hər hansısa bir məsələ mövzu haqda, əgər postum varsa, storylərdə yazaram, həmin posta keçib oxuyarsınız. Yoxdursa, danışarıq bu haqda. Kimə sual vermişəmsə, mənə cavab verməyə macal tapmayıbsa, hər şeydən indi post eləyəcəyim şəkildə onda yazın. Bəs o uşaq, o bir uşağın əlini almaq istəyəndə, görsünüz, elə sual var ki, onun məhələ ki, cavabını gələk biraz düşündüm də. Vaxt hələ düşünməmişəm axı. Mənə biraz vaxt lazımdır ki, mənə görə necə düzgün olardı. Sonra sabah bir gün Almandan Fransızdan eşidəcəm ki, sən mənə görə düzgün olan, heç düzgün deyilmiş. Yəqin ki, danışaraq, izah eləyərək ki, o onun oyuncağıdır. Sən də oyuncağın var, sən öz oyuncağın var və bəlkə də həmişə öz üzərində müəyyən bir oyuncaq götürmək. Həmişə, müəyyən yaşa qədər, hər hansı bir oyuncaq. Demək olar ki, bu da sənindir. İstəyirsən, get, apar təklif elə ki, o sən kənar oynasın, sən onkən oyna. Amma evə gedəndə hər öz oyuncağını aparacaq evə. Yəni, kimdir burada əsas? Mən qolaşma hərdən bir dedik ki, bizim evdə elə bir ki, hələ də əsgərliyik deyək. Bizim evdə, məsələn, mən biraz ilə adamam. Qayda qanun, disiplin, nizam intizam. Siz qoyursunuz qayda qanunu, valideyn qoyur. Nə qədər uşağa çox boyun əyəcəksiniz, o qədər də olacaq boz uşaq. Hansını ki, biz istəmirik. 15 saniyə qalıb. Çox sağ olun qoşulduğunuza görə. Hamınızın yazılarınızı oxuyacağım, save eləyəcəm. İndi dən post eləyəcəm. Həmin posta görüşərik. Sağ olun, çox sağ olun. Gecə sənə qalsın. End.